biz işgalden azat edilmiş torpağlara geçirik. İstikamet Ağdam şehri. Ağdam şehrini ve işgal altında olmuş Ağdam rayonunun torpaqlarını biz bir güllə atmadan azad ettik. Düşməni döyüş meydanında məğlub edərək məcbur etdik ki Ağdam rayonundan düşmən çəkilsin. Baxın, müdafiə xətti Ağdam şəhərinə qədər bir neçə müdafiə xətti var idi düşmənin, baxın. Bir tane de müdafiə xətti. Sağda da düşmən tərəfindən dağılmış Azərbaycan vətəndaşlarının evləri. Dünya görsün ki vəhşi düşmən nə günə qoyub bizim kəndlərimizi. Hansı vəhşilərlə biz üz-üzəydik. Hansı vəhşiləri biz məğlub etmişik. Bütün dünya bunu görməlidir. Qaldırdığım bayraq eşq olsun.